Hörmətli AH qrupun izləyiciləri, salamlayıram hər birinizi. Hər vaxtınız xeyirli, uğurlu olsun deyirəm. Balakən rayonunun Tülü kəndində yerləşən gözəl bir bağımızın təqdimatını verəcək sizlərə. Bağımız, gördüyünüz bu bağdır. Fındıq bağdır dostlar. Yəni indi sizlərə ətraflı olaraq hər bir tərəfin video təqdimatını verəcəm. Güman edirəm ki, bəyənəcəksiniz. Çünki bu bağ Balakən rayonunun mərkəzinə 7-8 kilometr bir məsafədə yerləşir. 52 sot ümumi sahəyə malikdir. Bəli, 52 sot ümumi sahəsi vardır, sənədlidir. Deməli dostlar, daxilində 55-58 ədəd fındıq ağacları ilə əhatə olunmuşdur. Fındıq ağacları da böyük bir fındıq ağaclarıdır dostlar, nəzər salaq. Yəni il ərzində təxmini olaraq 600-700 kilograma yaxın fındıq əldə etmək mümkündür. Yəni bir ərzində 700 kilograma qədər fındıq əldə edə bilərsiniz. Bu da gözəl bir göstəricidir. Gəlir mənbəyi kimi, gördüyünüz 52 sotdan gəlir mənbəyi kimi istifadə edə bilərsiniz. Keçid alaq digər hissələri ilə yenidən sizləri təqdim edim. Deməli, qarşı tərəfinə düşən hissəsi gördüyünüz kimi bu yoldur və hər iki tərəfdə də fındıq bağımız, belə deyim, fındıq ağacları ilə əhatə olunmuşdur. Sərfəli bir qiymətə də sahibi tərəfindən təklif olunur. Yəni bu 52 sot fındıq bağı sənədləşdirmə daxil 8500 manata əldə edə bilərsiniz. Bəli, səhv eşitmədiniz. 8500 manata 52 sot, daxilində 55-60-a qədər fındıq ağacları olmaqla 8500 manata əldə edə bilərsiniz. Qiymətdə real şərtlərlə yaxınlaşdığınız təqdirdə cüzi endirim də sahibi tərəfindən olunacaqdır. Deməli dostlar, fındıq bağımıza yenidən nəzər salaq. Gördüyünüz kimi çox səliqəli bir şəkildə sahibi tərəfindən təxmini olaraq 15-20 il qabağa, belə deyim dostlar, bu bağı salınmışdır. Gözəl bir məhsul da əldə olunur. Onu da nəzərinizə çatdırım ki, əgər sizdə də əmlakın alışı ilə bağlı, satışı ilə bağlı hər hansı bir çətinlik yaranıbsa dostlar, əmlakınızı sata bilmirsinizsə, AH qrup şirkətinə müraciət edə bilərsiniz. Bizim vasitəmizlə əmlakınızı tez bir zamanda sata bilərsiniz. Çünki hər bir rolikdə qeyd etdiyim kimi, biz sizin əmlakınızı təqdimatlı şəkildə çəkərək hər bir tərəflərdə, həm Azərbaycanın daxili, həm Azərbaycanın xaricində, Rusiya Federasiyasında, həm yerlərimizin sıx yaşadığı ərazilərdə və bölgələrdə göstərərək tez bir zamanda, qeyd etdiyim kimi, satılmasına nail oluruq. Əlavə olaraq almaq istədiyiniz əmlak varsa, yeni AH qrupun bütün saytlarına daxil olaraq əmlakınızı bizim vasitəmizdə tapa bilərsiniz. Heç bir aldanma riskiniz olmadan əmlakınıza sahib ola bilərsiniz. Əlavə olaraq bir nüansı da nəzərinizə çatdırım ki, dostlar, yəni əgər əmlakınızı təmir etdirmək istəyirsinizsə, inşasını aparmaq istəyirsinizsə, yenə AH qrupa müraciət edə bilərsiniz. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Əlavə olaraq əlaqə saxlamaq istədiyiniz təqdirdə bütün sosial şəbəkələr vasitəsilə, o cümlədən YouTube, Facebook, Instagram, TikTok, Twitter və digər sosial şəbəkələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Deməli, bağımız haqqında bütün məlumatları sizlərə verdim. Gözəl bir ərazilərdə, Balakən rayonunun Tülü kəndində, yəni el arasında Müşkünadın bağı kimi adlandırılan bir ərazilərdə 52 sotdan ibarət olan gözəl bir bağ. Qiyməti də 8500 manata. Kanalımız